Mərkəzi Bankın İdarə Heyətinin qərarı ilə uçot dərəcəsi 8,75%-ə, faiz dəhlizinin aşağı həddi 7%-ə, faiz dəhlizinin yuxarı həddi isə 9,75%-ə qaldırılıb. Bu qərar daxili və xarici mühitdə qiymət səviyyəsinə azaldıcı və artırıcı təsir göstərən amillərin dinamikası nəzərə alınmaqla verilib. Birləşmiş Millətlər Təşkilatının Ərzaq və Kənd Təsərrüfatı Təşkilatının məlumatına görə, Dünya Ərzaq Qiymətləri İndeksi 2023-cü ilin fevralında 0,6% azalma ilə 2022-ci ilin martında çatdığı pik səviyyədən 18,7% bəndi aşağı düşüb. İllik əsaslı 8,1% azalıb. Bütün bunlar ölkə daxilində inflyasiyanın faktiki və gözlənilən dinamikasının müəyyən zaman intervalı ilə təsir göstərir. Banklar və qeyri-bank kredit təşkilatları üzrə kredit portfelinin illik artımı bir qədər səngisə də, cari ilin fevralında 15,7% təşkil edib. İlin əvvəlindən qiymətləri dövlət tərəfindən tənzimlənən bəzi xidmətlərin qiymətlərinin dəyişdirilməsi ilə bağlı qəbul edilən qərar inflyasiya gözləntilərinə təsir edə bilər. Baza ssenari üzrə fərziyyələrlə 2023-cü ildə illik inflyasiyanın 8% ətrafında olacağı proqnozu dəyişməz qalır. İnflyasiyanın daxili və xarici mühitində müşahidə olunan risklərə reaksiya olaraq Mərkəzi Bank anti-inflyasiya xarakterli pul siyasətini davam etdirir. 2023-cü ilin fevralından başlayaraq bütün banklar məcburi ehtiyatları yeni normalara uyğun saxlamağa başlayıb. Mart ayında bankların manatla saxlamalı olduğu məcburi ehtiyatların məbləği yanvarla müqayisədə 371 milyon manat artıb. Pul siyasətinə dair növbəti qərarlar inflyasiyanın dinamikası, proqnozun hədəfdən yayılma səviyyəsi və risklərin qalıcılığından asılı olaraq veriləcək. İnflyasiyanın azalacağı ilə bağlı proqnozlar özünə doğrularsa, pul siyasətinin normallaşdırılması, daha sonra isə transmissiyanın zaman intervalı nəzərə alınmaqla yumşaldılması imkanlarına baxılacaq. Yeni uçot dərəcəsi martın 30-dan qüvvəyə minir. Pul siyasəti ilə bağlı növbəti qərar barədə məlumat ictimaiyyətə mayın 3-də açıqlanacaq.